Salam değerli izleyiciler, aziz dostlar, hamınızı hoş gördük. Sizler Binə qəsəbəsində, mehriban qonşular, şəhid qardaşlar istəyəsində qalxan kimi, kanalı keçən kimi, sağ, sol, yəni məhlədə bir dənə sot yarımdan çox, iki sot yaxın sahəsi olan şəxsi endirimli evləsin qarşınızdayım. Bu həyəti, yaşayın, maxtı qapılır da bilən həyəti, sanitar qonşular san üzeri yerləşir həyətdə. Evin bütün tərəflərinə keçid var. Bütün tərəfləri boşdur. 1, 2, 3 saat kürsülüdür. Daxırılan kürsülüdür. Birinci balaca bir qonaq otağı. Sol tərəfdə yerləşir bir yataq otağı. Burada yerləşir ikinci bir yataq otağı. Və digər yataq otağı da yerləşir burada. Yəni kvadratı böyükdür, geniş otaqdır və keçən indi sizin otaqla tanışırım. Bura isə evimizin mətbəxi. Evimizin mətbəxi. Dərdiniz nəzər, evin qiyməti 36.000-dən 32.000-ə endirim oldu. Reallıq olsa, cüzi bir endirim də olacaq. Bizi izlədiyiniz üçün təşəkkürlər.